Sürə bilməyənləri öldürəcək 4 maşın ses desəydilər, sizə məhz bu 4 maşını göstərərdim. Birinci sırada C seriyalarından BMW M3 və M4 var. Avtomobil 4 çəkən olsa da, güya bunlar benzinə qənaət edəcək deyə, sizin xəbəriniz olmadan qabaq çəkişi dayandırırlar və ancaq arxanı saxlayırlar. Sən də qaza basanda balans gözləyirsən, amma ən yaxşı halda adrenalin yaşayırsan, ən pis halda isə gedib dirəyə girirsən. İkinci sırada Tesla Model S Plate'dir. Səssizdir. Qazı basırsan 2 saniyə yüzü görür və bu dünya bulanıqlaşır. Əlində də yarımçıq bir rul. Panikaya düşən kimi o yarımçıq rulla necəsə manevr eləyib və beynin o həmin o sürəti algılayana qədər işıq dirəyi sənə salam deyir. Üçüncü yerə Amerikalılar Dodge Challenger Hellcat-i qoyur. Çünki bu avtomobilin hər bir təkəri bir-birindən başqa dünyada yaşayır. 2 tonluq 700 at güclü bu avtomobilin traction probleminə görə təkərlərin heç biri yol tutmur. Şassi, askı sistemi də Allah bilir kimə əmanətdir. Dördüncü sıraya isə Çinlilər $70.000 1500 at güclü Xiaomi Su7 Ultra-nı qoyardılar. Bu videodakı sürətlənməyə bir dənə baxın. Gedib $200.000 superkarla eyni performansda olan maşını alıb ilk dəfə rol tutanlar üçün Çinlilər hətta ayrıca təlimlər verməyə başlamışdı. Zarafat bir yana, sükan tutmaq həyatlı bir dəmir parçasına etibar etmək demək. Qaza basanda bir anlıq həvəsi yox, bir ömürlük peşmançılığı düşünün ki, bu ehtiras faciəyə çevrilməsin.